Bəzi çoxbucaqların sahəsi. Buyurun suallarınızdan. 1. Düz yazı pamır. 1 səhvdir. Deyir, eyni bir çevrənin daxilinə çəkilmiş düzgün üçbucağın və düzgün altıbucağının sayılar nisbətini tapın. Uşaqlar, eyni bir çevrənin daxilinə çəkibdirsə, onda həm üçbucaq üçün, həm də altıbucaqlı üçün radius eyni olmalıdır. Başa düşdünüz nə demək istəyirəm? Baxın, bir dənə çevrədir. Bu çevrənin daxilinə bir dənə üçbucaq çəkirəm. Eyni zamanda bir dənə də nə çəkməliyəm? Altıbucaqlı. Bir dənə üçbucaqdır, bir dənə də altıbucaqlı çəkək. Bunda fərqli bir rənglə götürün. Bax, bu belə. Çatdığım şəkil eyni bir çevrədir. Daxilinə həm üçbucaq çəkmişəm, həm də altıbucaqlı. İndi, xatırlayırsınızsa, deyirdim ki, həndəsədə nisbət sözü varsa, naməlum olan tərəfi nə qəbul eləyək? 12. İndi, hər ikisi üçün radius bərabərdir deyə, gəlin radiusu özümüzdən nə qəbul eləyək? Radius özümüzdən qəbul eləyək ki, 12-dir. R bərabərdir 12. Radius 12-dirsə, sizcə bu üçbucağın tərəfi nə qədər olar? Bu arada, buradakı R böyük yerdir, yoxsa kiçik yer? Təbii ki, böyük yer. Çünki üçbucağın xaricinə çəkilir. Onda böyük yer bərabər 12 yazmalıyam. Onda yazaram ki, A köşdə 3 bölünsün 3. Axı, üçbucaqda düstur belə idi. Bərabərdir 12. Buradan A nə qədər tapıldı? 12 köşdə 3. Onda sahəsi nə qədər olar? S üçbucaq yazıram. Üçbucağın sahəsi. A-nın kvadratı, yəni 144 vurulsun 3. Köşdə 3 bölünsün 4. Bu nə qədər elədi? Deyəsən 108 kök altında 3. Bir də altıbucaqlıda böyük yer nəyə bərabər idi? Altıbucaqlı üçün böyük yer elə tərəfə bərabər idi. Onda altıbucaqlının sahəsini necə tapaq? Əhsən. 6 vurulsun. A-nın kvadratı 144. Vur köşdə 3 bölünsün 4. Buradan bununla bu gedəcək. Nə qalar burada? 36 mı? 6-nı 36-ya vurdum. 216 kök altında 3. İndi nə baş verdi? Nisbətini soruşur da məndən. 1-in 2-yə. Elə bir ki, S1 bölü S2 deyək. 108 köşdə 3 bölünsün 216 köşdə 3. Cavabımız doldu. 2-də 1. Əla sualdır. Aydın oldu. Başa düşdük. Davam edirik. 2 bunun eynisidir. 3, 4. Var mı? 3, 4. Düz yazmışıq mı? Baxın məndə. 3 yazılar. 4. 4, 5. Yazılıb. 14'e qədər sual olan. 13. Ulan hamısını yaza bilmişsiniz. 13'e baxaq. Deməli, bu xəzinədə də var uşaqlar. Bu sualı görəcəksiniz. İşləyənləriniz yəqin görüb. Bir tərəfi 4 olan kvadratın daxilinə dairə, onun da daxilinə kvadrat çəkilmişdir. Ştrixləmişsənin sahəsini tapın. Uşaqlar, tərəf 4-dürsə, onda bu dairənin radiusu nə qədər olar? 2. 4'ü böldüm 2'yə, elədi 2. İndi, böyük kvadratın sahəsindən, yəni nədən? 4'ün kvadratından. Bu ağ dairənin sahəsini çıxsam, mənə hələ ki nələr verəcək uşaqlar? Bax, bu kənardakı hissələr verəcək. Başa düşürsünüz nə danışıram? Kvadratın sahəsindən o dairəni çıxanda, hələ ki kənardakıları tapmış oluram.
çıxılsın pi r kvadratı, pi vurulsun 4. Və bunun üzərinə gələcəm. Bu dairənin içərisindəki kvadratın sahəsini. İndi bu dairənin radiusu 2-dirsə, mən bunu bura çəksəm, bura da 2 deyəcəm. Bunun burasına da 2 deyəcəm. Onda diametr nə qədər oldu? Kvadratın diametri. Daha doğrusu diaqonalı. 4. İndi diaqonalı bəllidirsə, kvadratın sahəsi necə tapılırdı? D-nin kvadratı bölü 2 idi də. Yəni 4-ün kvadratını böləcəksiniz 2-yə. Hesablayaq. 16 çıxılsın. Pi-nin qiymətini 3 verib şərtdə. 4-ə vurdum. 12. Üstünə gəlməliyəm 16-nın yarısını, yəni 8-i. Yekun cavabımız nə tapılar? 12. Başa düşdünüz? Üstündən bir dəfə də keçmiş olsaq. Kvadratdan çıxdım dairəni, böyük kvadratdan bu dairəni çıxdım. Sonra üzərinə əlavə elədim daxildəki balaca kvadratın sahəsini. Növbəti sualımız gəlsin. Neçə? 11. Gəlin baxaq 11-ə. Birinci sual. Radiusları 10 olan çevrələr xaricdən toxunur. AB və CD düz xətləri bu çevrələrə toxunandırsa, ştrixləmişsən sahəsini tapın. Nə iş görəcək uşaqlar? Əgər radius 10-a bərabərdirsə, mən onda A ilə C-ni birləşdirsəm, bu AC tərəf nə qədər olar? 20. Radius 10-da axı. B ilə D-ni birləşdirsəm, burada 20. Sonra bu çevrələrin mərkəzini birləşdirsəm, burada 10 olduğuna görə demək ki, AB-miz də 20 olacaq. CD-miz də nə olacaq? 20. İndi sizcə bu ştrixləmişsən sahəsini necə taparam? A, B, D, C-dən, yəni nədən? 400-dən, 20-nin kvadratından çıxaram bu yarım dairəni. Yarım dairədə bizə bir dənə tam dairə verəcək. Yəni çıxacam nəyi? Pi vurulsun 10-un kvadratına. Nəticədə 400 çıxılsın 100 pi aldıq. 100-ü çıxardıblar mötəzə xaricinə? Yox, beləcə saxlayıb. Cavabımız oldu Y variantı. Aydındırmı? Növbəti sualımız gəlsin. 14. 14-ə baxaq. Deyir, 3 ardıcıl tərəfləri 1.2, 3 və 4.8 olan 4 bucaqlının. Şalar, ixtiyari bir dənə 4 bucaqlıdır. Adını sanını bilmirik. Tərəfləri 1.2-dir, 3-dür, 4.8-dir. 4 bucaqlının daxilinə radiusu 1.2 olan çevrə çəkilmişdir. Bunun daxilinə də bir dənə çevrə çəkək uşaqlar. Bax, belə bir dənə çevrə çəkilir. Nə idi qaydamız? Xatırladın mənə. Qarşı tərəflərin cəmi bir-birinə bərabər olmalıdır. Mən bura bir dənə x deyirəm özümdən. Onda x üstəgəlsin 3 bərabər olmalı deyilmi? 1.2 üstəgəlsin 4.8-ə. Buradan x nə qədər tapıldı? 3 tapıldı uşaqlar. İndi 4 bucaqlının sahəsini istəyir. Kiçik yerimizdə bərabərdir, şərtdə verilib 1.2. Belə bir dənə sahə düsturumuz var idi, xatırlayırsınızsa. PR bölünsün 2. Yəni perimetrini radiusa vurub 2-yə bölməlisiniz. Bunun öz perimetri nə qədər oldu? Kömək edin mənə. Hamısının cəmi, bütün tərəflərin cəmi 12. Vururam radiusa, yəni 1.2-yə. Bölürük 2-yə. 6 vur 1.2-dən cavabımız oldu 7.2. Başa düşdünüz? Bu düstura hətta bəzən nə deyir uşaqlar? Yarım perimetr vurulsun R. Yarım perimetr vurulsun R. Bəli. Bax bu yazdığımız düstur var ha. PR bölü 2.
3 bucaqda da var, 4 bucaqda da, 5 bucaqda da, ixtiyari fiqurda. Yetər ki, həmin fiqurun daxilinə çevrə çəkmək mümkün olsun. Oldu mu? Bütün fiqurlarda keçərlidir. Davam edirik. 15. Gəlin görək bu 15-i necə izah edəcəyik. Bir tərəfi 3 olan bərabər tərəfli 3 bucağın, şöyle bir dənə bərabər tərəfli 3 bucaq veriblər. Tərəfi nə qədərdir deyir? 3'dür. Mən hamısına 3'ləri yazıram. Bərabər tərəfli 3 bucağın daxilinə çevrə çəkilmişdir. İştiqləmişsən sahəsini tapın. İndi nə iş görəcək? Yəni əvvəlcə onun haqqında danışaq. Əvvəlcə mən 3 bucağın sahəsini taparam. Necə tapım? Bərabər tərəflidirliyə. A kvadrat köşdə 3 böl 4. Sonra uşaqlar bunu bölərəm 2'yə. Bu BD-nin xatirinə. Çünki BD tən ortadan çəkilibdir. Bunu mən 2'yə bölürəmsə 2'də 1'ə vurmalıyam da. Onda nə alındı? 9 köşdə 3 bölünsün 8. Uşaqlar bu hansı fiqurun sahəsidir? A, B, D-nin. Daha sonra bu dairənin gəlin radiusunu tapaq. Bu dairənin radiusu. Bərabər tərəfli 3 bucağın daxilinə çəkilmiş çevrənin radiusu. Necə tapılar? A köşdə 3 bölünsün 6. Bu A-nı yerinə 3 qoysam, 3 ilə 6 gedəcək. Köşdə 3 böl 2. Onda bu dairənin sahəsi nə qədər olar? S dairə bərabərdir. Pi vurulsun. R-in kvadratı. 3 bölünsün 4. Həmçinin bu BD bu dairənin də tən ortasından keçib də görə bilirsiniz. Demək ki, bunu da 2'yə bölməliyəm. 2'yə bölmək elə 2'də 1'ə vurmaq deməkdir. Bu da bizə nə verdi? 3 pi bölünsün 8. İndi iştiqləmiş hissə bərabərdir nəyə? ABD-nin sahəsi, bax yazıram, S iştiq, bərabərdir. S ABD çıxılsın nə? S dairə. Amma necə dairə? Yarım dairə. Nəticədən aldıq uşaqlar. 9 köşdə 3 böl 8 çıxılsın 3 pi bölünsün 8. Bu 8-ə böyük ehtimal ortaq məxrəc eləyiblər. B variantına baxın. Cavabımız olub 9 köşdə 3 çıxılsın 3 pi bölək 8. Aydın olmayan bir şey varsa deyin. Növbəti sualımız gəlsin. 20. 16 bundan idi. 17, 18 yaza bilmişik. 17, 18, 19 yazılıb mı? Bunlar yazılar kitabda olan suallar idi. 20'yə baxaq. 20 nömrəli sualda sizə mən bir dənə yol öyrətdim. S, 3S, 5S qaydası. Xatırlayırsınız mı? Atdığımız PDF-də də var idi, izah elədiyimiz videoda da var idi. Sözümün canı nədir uşaqlar? M ilə P-ni birləşdirsəm, bura S olanda, axı bu yanlar bərabər bölünübdür deyir. Bax, bu yanlar bərabər bölünübdürsə bu qaydanı tətbiq eləmək olar. Yuxarı isə S olanda, bu aşağıdakı trapesiyanın sahəsi 3S olacaq. Digəri isə 5S olacaq. Həmin bu 5S-in 3S-i trapesiya hissəsində olmalıdır. S-S'ləri də kənarda olmalıdır. Nəticədə neçə S yarandır? Hamısını cəmi neçə S eləyər? 9S. Mənə nə deyir? Deyir ki, iştiqlənmiş fiqurun sahəsi, yəni 6S, ABC üçbucağının sahəsinin hansı hissəsidir? ABC üçbucağının sahəsi neçəsi oldu? 9S. 6S 9S'in hansı hissəsi oldu? 3'də 2. Cavabımız oldu D variantı. Bir şey başa düşdük? 4S yazmadım ki. Bura 3S oldu. Kənarlarda SS'dir. Toplam 5S'dir. Bax, belə bir dənə qayda var idi. Əgər bu paralel xəttlər üçbucağın yan tərəflərini bərabər bölürsə, bura S olanda bura olurdu 3S, bura olurdu 5S, bura olurdu 7S. Çatdı? İndi bu kənarları da belə bölüblərsə, onda bu kənarlara da SS yazıb, orta hissəyə 5S demək olar. Bu sualdan biri də çıxacaq qarşımıza. 30 neçələrdə idisə.
30 neçələrdəydi? Neçədəydi? Hə, bu deyil, 33, 34. Birazdan gələcək. Buyurun görün. 20 idi bu. 21, 22, 23. 21, 22, 23. Yazılıb mı? 21, 22 yazılar. 23, 24 da yazılar. Mərkəzi təpələrlə birləşdirirdik. 25-də uşaqlar, bayaqlar isti-isti bir düstur öyrəndik sizlə. P vurulsun, R bölünsün 2. Bayaq dedik ki, bütün figurlar üçün keçərlidir. İndi, bir radiusu 4 olan çevrə xaricinə, perimetri 30 olan çox bucaqlı çəkilib. Perimetri 30 verib, radiusu 4 verib, bölünsün 2. Cavab da nə qədər oldu? 60. Sadədirmi? Sadədir. Uşaqlar, 27-yə də bir dənə baxın. 27-28 eyni tipli sualdır. Düz dedim. Aslında yox. 28-də ümumi sahəni tapıb, o dairələri çıxmalısınız. Deyir, hər birinin sahəsi 9pi olan. Dairənin sahə düsturu pi r kvadratı. Əgər 9pidirsə, onda r kvadratı 9, r-in özü nə qədər oldu? 3. Şimdi bu radiuslar 3-dürsə, mən bunu belə birləşdirsəm, mərkəzdən keçən xətlə. Bax, bu formada. 3, 3, 3, 3. Nəticədə AD tərəfi nə qədər olar? 12. Yuxarıdan aşağı xət çəksəm, bunlara da 3, 3 deyirəmsə, diametr 6-dırsa, AB tərəfi də olacaq 6. CD də 6, BC də 12. İndi sahəni tapmaq olar. Necə tapaq? N'in uzunluğuna hasili. Cavabımız oldu nə qədər? 70. Tam çatdı. Başa düşdüyümü? Başa düşdük. Davam edirik. 29. Nəsə təklifiniz var idi? Buyurun. Nə demək istəyirsiniz Aydan xanım? Cavab niyə 20-dir? Neçə olmağını arzulayırsınız? Sizin tövsiyəniz nədir? Düzgün cavab yoxdur? Hə, tövsiyən yoxdur. Elə bildim deyirsiniz ki, cavab yoxdur. Həzanlanmışdım. Qulaq aşağılar, maraqlı izah verməyə çalışacağım. Bir, ABCD dördbucaqlısının təpələrindən onun diagonallarına paralel düz xətt keçirilmişdir. Bax, bunun bu diagonalı ilə bunun bu diagonalına paralel düz xəttlər keçirilir. Bax, çəkilən məsəl üçün, bax, bu düz xətt var, ha, göstərdiyim isə A-dan keçən düz xətt. Buna paraleldir, düzdürmü? Nəticədə, bir də buranı da deyim, bax, bu çəkdiyim D-dən keçən xətt də bu AC diagonalına paraleldir. Yox, paraleldir. Paraleldir. İndi, istəyirəm adlandırım, rahat danışa bilməyim üçün. M, N, K, P deyirəm. Adətən diagonalların kəsmə nöqtəsində də L arasında nə deyirlər? O deyirlər. İndi, sənə bir dənə sual verirəm. D, M, A, O hansı figurdur? D, M, A, O hansı figurdur? Paralelogram. Çünki paralellərdən yaranan dördbucaqlı oldu da. Bax, xüsusi vurğuladım ki, paraleldir, paraleldir. Onda belə çıxır ki, D, M, A, O paralelogramdırsa, DA da bunun nə idi? Diagonalı. Onda diagonal sahəni yarıya bölür axı. Mən bura S desəm, bu hissədə nə deyəcəm? S. Hətta qarışdırmamam üçün gəlin bunlara S1, S1 deyək. Eyni şeyi sizcə A, N, B, O paralelogramında da deyə bilərəmmi? Həmin paralelogramda da AB diagonaldır. Onda gəlin nə edək? S2, S2 deyək. Artıq söhbət tutmusunuz deyə S3, S3 deyəcəm. S4, S4 deyəcəm. Nə göstərdim aşağılar? Sən demə bu kənardakı ştrixlənmiş sahələrin cəmi ortadakı ABCD dördbucaqlısının sahələrinə bərabər imiş. Çatdı? İndi nə veribdi mənə? ABCD-nin sahəsini 20 veribsə, demək ki, ştrixlənmişi də 20-yə bərabərdir. Siz Allah xoşunuza gəldimi, Aydan xanım? Bax, xüsusi izah eləməyə çalışdım. S ştrix
Sən demə bərabər imiş elə ABCD-nin sahəsinə. O da bərabərdir 20. Yaxşı. Yox, oxşuyurla biz heç vaxt sual həll eləmirik. Yaxşı. Oxşuyur başqa şeydir. Davam edirik. 30 bunun neynisidir? Artıq baxan kimi cavabı şifahi deyəcəksiniz. Əhsən sizə. 31. 31. Bir ABCD düzbucaqlı trapesiyasının daxilinə O mərkəzli çevrə çəkilmişdir, görürük. AB ilə AD perpendikulyardır. AB 6-dır. Uşaqlar, bu 6-nı mən belə mərkəzdən çəksəm, diametr şəklində çəksəm, onda bu O nöqtəsində 3-ə bölünəcək axı. Yəni, radius nəyə bərabər imiş? Radius 3-ə bərabər imiş. COD üçbucağının sahəsi 18 olarsa, BCD və ADS bucaqlarının dərəcə ölçülərinin fərqini istəyir. Uşaqlar, radius 3-dürsə, COD üçbucağında bu toxunma nöqtəsinə radius çəksəm, burada 3 olar, razısınız? CD tərəfinə də gəlin özümüzdən bir dənə x qoyaq. İndi, bu üçbucağın sahəsini necə tapım sizcə? 2-də 1 vurulsun, x vurulsun 3. Bərabərdir 18. Onda x neçə tapıldı? 12. CD yan tərəfi 12 imiş. İndi uşaqlar, C təpəsindən bir dənə hündürlük çəkirəm. Bu hündürlük nə qədərdir? 6. Petonunuz nə qədərdir? CD petonunuzu? 12. 6, 12. Nəsə hiss eləməlisiniz. 30 dərəcəymiş demək ki D bucağı. Uşaqlar, D bucağı 30 dərəcədirsə, iti bucağı 30-dursa, onda bu kör bucaq nə qədərdir? 150. BCD bucağı bütövlükdə 150 dərəcəymiş. Bəs məndən istədiyi nədir? 150 dərəcə çıxılsın 30 dərəcə. Nə qədər elədi? 120. Çatdı mı? Başa düşdünüz? Başa düşdünüz. Davam edirik. 32 bundandır. 33, 34. Baxaq mı birinə? Bayaq dedim bir də qaydacaq buna. O S3S məsələsinə. Hansına baxın? 34-ə baxın. 34-ə baxaq. Deyir, ABC üçbucağında AM, MN, NB, BK, KP, PC, SQ, QR, RA 1, 3, 1 nisbətində bölünübdür. 1, 3, 1 nisbətində bölünübdür. Onda mən bura x desəm, bu MN hissəsinə nə düşəcək? 3x, AM hissəsinə də x düşəcək. Uşaqlar, xəttin biri çəkilibdir. Onda bu 3x-i də mən 3 dənə bərabər hissəyə bölmək istəyirəmsə, onda buradan neçə dənə xət keçirməliyəm? Bax, elə ki, 3 dənə bərabər x-ə bölmək istəyirəm. Xətlərimi keçirdim. Bu hissə S-dirsə, onda bu aşağısı nə qədər olar? 3S. Sonra nə yazmalıyam? 5S. Sonra 7S. Sonra 9S olmalıdır. Amma 9S-in SS-ləri kənardadır deyə orta hissəyə qalacaq 7S. Nəticədə bütöv sahə, bütöv ABC üçbucağının sahəsi neçəsi oldu? Deyin 25S. Ay sağ ol. 25S bərabər oldu 50-yə. Onda S özü nə qədər oldu aşağılar? 2. Kənarlara 2-lər düşdüsə, bax bu kənardakı sahələrə 2-lər düşdüsə, orta hissəyə nə düşər? Məntiqlə. 50-nin 3 dənə ikisi, yəni 6 kənarlardadır. Onda S hansı fiquru? MN, K, P, Q, R 6 bucaqlıdır deyəsən. Bərabər oldu 50 çıxılsın 3 dənə 2. Cavab 44-müş. Başa düşdünüzmü? Tamam. Davam edirik aşağılar. 39 dedilər. 39-dan əvvəl 35 soruşmalısınız.
35 nömrəli sual çox gözəl sualdır. Çox önəmli sualdır. Amma burada bir qayda var, o qaydanı hələ ki keçməmişik. Biz demək olar ki, gələn dərs keçəcəyik. Deməli, həmin qaydamız nədir, nədən ibarətdir? Deyir ki, əgər bir nöqtə x oxu üzərindədirsə, y-i sıfırdır, y oxu üzərindədirsə, x-i sıfırdır. Hansı mövzuda lazım olur bu? Funksiyalar və qrafiklər. Məsəl üçün, baxın görüm, A nöqtəsi, fikir versinizmi, x oxun üzərindədir. Həmin A nöqtəsinin koordinatını tapmaq üçün y-ə 0 verin. Nə olacaq? Mənfi 5x çıx 60 qalar sadəcə. Onda x sözü nəyə bərabər olar? Mənfi 12-yə. A-nın koordinatını yazıramsa, yazmalıyam mənfi 12 0. İndi uşaqlar, mənfi 6 0-dan mənfi 12 0-a qədər olan bu AP məsafəsi sizcə nəyə bərabər oldu? 6-ya. İndi gəlin B nöqtəsini tapaq. B nöqtəsi hansı ox üzərindədir? Y oxu. Y oxu üzərindəsə x-ə 0 verin. X-ə 0 vermiş olsaz, bura 0 vermiş olsaz, 12y çıxılsın 60 bərabər 0-dan y tapılacaq 5. Bura 5 nöqtəsidirsə, onda bu BO hündürlüyü nə qədər oldu? Bu da 5. İndi uşaqlar, bu ştrixlənmiş üçbucağın sahəsi 2-də 1 vurulsun AH düsturuna görə 6 vurulsun nə deməlisiniz? Axı körbucaqlı üçbucaqda hündürlük uzantıya çəkilirdi, kənarda olurdu. Nə qədər oldu cavabımız? 15. Funksiya qrafiklərin xəzinəsini işləyəndə bu sualı görəcəksiniz. Funksiya qrafiklərə salmışam deyəsən. Davam edirik. 36 bundandır. 37, 38. 37-dən bu yaxınlarda danışdıq. Bu sualı 2 dəfə salıblar. Bilmirəm, hiss elədiniz, yoxsa yox. Üçbucaqda da var idi. Yazırdıq, 15-in kvadratı bərabərdir. M vurulsun, M üstə gəlin. 38. Xəzinədə var idi. Baxın mı? Gəlin baxaq uşaqlar. Bəlkə kimsə utanır soruşmağa. Son zamanların dəbidir. Utanır. Səhv eləməyə utanmır, sual verməyə utanır. Verməli, mənə gülürlər. Siz də güldünüz. Qulaq asaq. ABCD-nin sahəsi 169-dur. Özdə kvadratdır. Onda tərəf nə qədər olar? 13, 13. AD-yə də 13 yazdım. CD də bütövlükdə 13-dür uşaqlar. Bir kənarda yazdım. CD bütövlükdə 13-dür. İndi AFYD isə sahəsi 156 olan rombdur. Uşaqlar, AFYD əgər rombdursa, AD tərəfi 13 olanda AF də 13 olmayacaqmı? Həmçinin YD də 13 olmayacaqmı uşaqlar? Və FY də 13-dür, bunu da kənarda yazıram. FY bərabərdir 13. İndi uşaqlar, bu rombun sahəsini 156 verib mənə. Rombun sahəsi oturacağı varsa, bunun mən hündürlüyünü tapa bilərəm də. 13 vurulsun H bərabər 156-dan H özü nə qədər tapıldı? 12. Uşaqlar, mənlə razısınızmı? F-dən aşağıya olan bu FH deyək, 12-dirsə, bax bu nöqtədən, məsələn, burada M deyək, MD də 12 olar. Onda bu CM hissəsinə yuxarıya nə qalacaq? 1. Sonra FY bütöv 13 idi. MY-ni mən tapa bilirəm də. MY 5-dir. FY 13-dürsə 5-i burada olduğundan bura qalan FM-ə qalan olacaq 8. İndi sizcə ştrixlənmişsən sahəsini necə tapım? Kvadratın sahəsindən AFMD trapesiyasının sahəsini çıxaq. Kvadratın sahəsi 169 deyilmi? 169-dan çıxıram AFMD trapesiyasının sahəsini. Bu necə tapım? 8-in üstünə 13 gəlim. Bölə 2-yə, bıraq hündürlüyünə, yəni 12-yə. Buradan bunlar getdilər. Nə qaldı burada? 126. 169 çıxaq 126.
Yekun cavabımız da oldu 43. Aydın oldu mu? Tamam. Ümid edirəm ki, başa düşdünüz. Keçək 39-a. 1 minute, 1 minute, 1 minute. Aha. Aha. Əhsən sizə, əhsən. Bax, bunu deyir ki, müəllim uzadaq. Onda bunun burası da 1 olacaq. Bura 1-dir, bura 13-dürsə. Onda bu hissənin sahəsi oldu 13. Bir də bura 5 qalıb axı. Aşağısına da 12 qalıb. 5 vur 12 bölü 2-dən də deyir ki, müəllim buranı 30 tapaq. 30 ilə də 12 toplayaq, yenə də cavab olsun 43. Olar. Bu da olar. Əhsən. Davam edirik. 39 eşitdim deyəsən. Düz mü eşitdim? Hə. Uşaqların yaralı yeridir bu sual. Məsələ bilsiz nədir uşaqlar? Düz yazan varmı? Onu soruşum. Allah yolunda. Kimsə. Heç biriz. Sizi biyabır olasınız. Sizi biyabır olasınız. Bir o nöqtəsi ABCD qulaq asın. ABC düzbucaqlı üçbucağının medianlarının kəsişmə nöqtəsi olub. FY üzərindədir. Uşaqlar, o nöqtəsi medianların kəsişmə nöqtəsidirsə, razısınızmı? Yuxarısına 2K, aşağısına K yazaq. Axı o medianların kəsişmə nöqtəsidir. Həmçinin FY SB-yə paraleldir. Uşaqlar, FY SB-yə paraleldirsə, onda bu FO hissəsi AN tərəfini 2-1 nisbətində bölübdürsə, falosterimi xatırlayırsınızmı? Onda AF ilə FC-ni də 2-1 nisbətində bölməzmi? Satırda nə demək istəyirəmsə? Bura gəlin 2M deyək, burada M deyək. Dedim. İndi FY 6-dır. Uşaqlar, FY əgər 6-dırsa, yenə mənlə razısınızmı? DB də 6-dır. Axı DFYB rompdur. Daha doğrusu nədir? Paralelogramdır. AC-ni 9 veribdir. AC nə qədər verib? 9. 2M ilə 3M. 2M ilə M. 3M əgər 9-dursa, M-ə qalan nə oldu? 3. Bax, burada yazdım 3. İndi nə soruşur məndən? FYBD 4 bucaqlısının sahəsini. Bax, buranın sahəsi. Uşaqlar, hansı fiqurdur dedim bu? Paralelogramın oturacağı 6-dır. Buna çəkilən hündürlüyü, iti bucaq təpəsinə hündürlük çəkiriksə, bu hündürlük hara çəkilirdi? Xaricə çəkilirdi. Bax, elə bir ki, FC 3-dürsə, mən bu hündürlüyü Y-dən aşağı çəksəm, bu da 3 olmazmı aşağılar? S də bərabərdir AH. 6 vur 3-dən cavab nə qədər oldu? 18. Başa düşdünüzmü? Başa düşdünüz. Davam edirik növbəti sual. 40, 41, 42. 40, 41, 42. Yaza bilmişik. Uşaqlar, səhvsə soruşun, nə olar? 40, 41. Bu uyğunluq suallardır, bunu olsa siz kəşf eləmişsiniz. 42. Yaza bilmişik mi? 43 yaza bilmişik. 43, 44. Bayaqlarda danışdım bundan. 45. Baxaq mı 45-ə? Gəlin baxaq. Burada çoxlu sözlər var. Böyük ehtimal axotuz olmayıb oxumağa. Sizi nətər kəşf eləmişəmsə. Deyir, iti bucağı 30 olan paralelogramın perimetri 18-dir, sahəsi də 6-dır. Uşaqlar, paralelogramın perimetr düsturu 2 vurulsun A plus B deyildimi? Bu əgər 18-dirsə, onda A plus B cəminə nə qədər qalacaq? 9. Bir də sahəsini veribdir. Tərəflər və bucaq olanda sahə düsturu. AB sinus 30. AB sinus alfa idi. Bərabərdir 6. Onda AB vurulsun 2-də 1. Bərabərdir 6. Hər iki tərəfi 2-yə vurdum. AB özü nə qədər oldu uşaqlar? 12.
İndi cəmi 9-dur, hasil 12-dir. Ədədləri tapmağa çalışmayın. Deyir, paralleqramın xarici oblastında olmaqla tərəfləri paralleqramın tərəflərinə konqruent və tərəfləri üzərində qurulmuş kvadratların sahələri cəmini tapın. Mən başa düşdüm nə demək istəyir. Demək istəyir ki, bir dənə paralleqram çək. Qulaq asırsınızmı? Bu paralleqramın xarici oblastında kvadratlar qur. B. İndi bu A tərəfinin xarici oblastında kvadrat qururamsa, tərəfi A oldu, sahəsi nə olar onda? A kvadratı. B tərəfinin xarici oblastında bir dənə də kvadrat qururamsa, sahəsi nə olacaq? B kvadratı. A tərəfinin xaricində bir dənə kvadrat qururamsa, bunun sahəsi nə olacaq? A kvadratı. Eyni məntiqlə B tərəfinin xaricində bir dənə kvadrat qururamsa, sahəsi oldu nə qədər? B kvadratı. İndi nəticədə nə gördünüz? Həmin o kvadratların sahələri cəmi sizcə nəyə bərabər oldu? A isə ol. 2 dənə A kvadratı, üstə gəl 2 dənə B kvadratı. Buradan 2-ni çıxartdım. Qaldı A kvadrat üstə gəlsin B kvadratı. 2 vurulsun. İndi uşaqlar, mənim əlimdə A üstə gəl B var, bir də A vurulsun B var. Onda sahəni necə açın bu kvadratlar cəmini? A üstə gəl B-nin kvadratı çıxılsın 2AB. Çatır nə demək istəyirəmsə? A üstə gəl B-nin yerinə 9 qoyaq. 2 vurulsun 81 olacaq onda. Çıxılsın. AB-nin yerinə 12 qoyuramsa 2-yə də vurdum 24. 81-dən 24 çıxanda 57. 2-yə də vurdum. Davam oldu 114. Çatır? Tamam. Davam edirik. 46. Yaza bilmişik. Uşaqlar, verdiğim sualın 2 dənə cavabı var. Ya bəli, ya da xeyr. 46 yaza bilmişik. Xeyr, qutardı getdi. Bu qədər sadə. Gözləyirlər ki, kimsə xeyr desin, ya da bəli desin. Xəstəlik deyə canınıza hopub bu. Deyir, şəkildə verilən fiqurda BS parçası yarımçevrənin diametridir. BS qövsünün uzunluğu 2 pidir. Uşaqlar, BS yarım qövsdür deyər. Yarım, elə bir ki, necə izah edeyim. Mən bunu tamamlasam, bu yarısı 2 pidir deyə, digər yarısı da 2 pi olarmı? Onda bütöv çevrənin uzunluq düsturu, yəni 2 pi r bərabərdir nəyə? 4 piyə. Radius onda nəyə bərabər oldu? 2-yə. Əslində 2 pi r böl 2 də yazmaq olardı. Başa düşdünüz də, çünki yarım çevrədir. Radius 2-dirsə, onda BO bir də OS. Burada 2, burada 2 yazıram. Bunları yazdım. Sonra deyir ki, OA 7-dir, AB ilə AC bərabərdir. Uşaqlar, AB ilə AC bərabərdirsə, AB ilə AC bərabərdirsə və AO-nu görə bilirsiniz, mediandır. Çünki cep qarşı tərəfi yarıya bölübdür. Bu zaman bərabəryanlı üçbucaqda median həm də hündürlükdür qaydasına görə deyə bilərəm ki, bura 90 dərəcədir. İndi mənə deyir ki, fiqurun sahəsini tapın. Uşaqlar, bu fiqur yarım çevrədən, daha doğrusu yarım dairədən və üçbucaqdan ibarətdir. Yarım dairənin sahəsi, normal dairənin sahəsi pi r kvadratı deyilmi aşağılar? Bunu nə etməlisiniz? 2-yə bölməlisiniz. Yerinə qoysaz, pi vurulsun 4 bölünsün 2. Bu bizə verdi 2 pi-ni. Bu yarım dairənin sahəsidir. Bir də üçbucağın sahəsi. Necə tapılsın? 2-də 1 AH. Oturacağımız nə qədərdir? BS-dir bütöv oturacaq. 4. H-da 7. Bu da elədi 14. Yekun cavab sən demə. 14 üstə gəlsin 2 pi-miş. Pi-ni 3 verməyib deyəsən. Xeyr, verməyib. Onda beləcə də qalacaq cavabımız.
Aydın oldu. 2pi həm o qövsün uzunluğudur, həm də yarım çevirən. Bəli. İkisi də 2piyə bərabər oldu. Davam edirik, sual verin. Nə olar, sual verin. Neçə idi bu? 46. İndi təhlükəli sual verəcəm. Uşaqlar 47-ni düz yazıb hamı. Of Allah of. Qayda kitabında da var idi. Kimsə ürəyindən deyir ki, müəllim nə olsun? 100%. Kimsə deyir ki, müəllim nə olsun ki, qayda kitabında var idi. Hə, neyniyim? Qulaq asın. Deyir, ABCD düzbucaqlıdır. AYD isə oturacağı AD olan bərabər yanlı üçbucaqdır. Bərabər yanlı üçbucaqdırsa AY ilə YD bir-birinə bərabər olacaq. ABY və YSD üçbucaqlarının daxilinə çevrələri çəkilmişdir. AD 12, AB 8-dir. Uşaqlar, AD-yə 12 yazıram, AB-yə 8 yazıram. İştiqlənmiş hissənin sahəsini tapın. Deməli, mən Y-dən bir dənə hündürlük çəkmiş olsam, bu bərabər yanlı üçbucaqda çəkdiyim bu hündürlük həm də mediandaxı, onda belə çıxır ki, buranı necə böləcək? 6, 6. Uşaqlar, AB 8-dirsə, onda çəkdiyim bu hündürlük də 8 olacaq. Bunun burası 6. AY-ni tapdım, 10. YD-ni tapdım, 10. YS 6, SD də oldu nə qədər? 8. İndi, iştiqlənmiş hissənin sahəsini tapmaq üçün ABY üçbucağının sahəsindən, yəni nədən? 6 vur 8 bölü 2-dən, axı ora düzbucaqlı üçbucaqdır. Çıxıram həmin o dairənin sahəsini. Dairənin sahəsini tapmağım üçün də uşaqlar, mən bunun əvvəlcə radiusunu tapmalıyam. Düzbucaqlı üçbucaqda radius düzdür, buradan yazıram. A üstə gəlinsin B, çıxılsın C, bölünsün 2 idi. Nə qədər elədi? 2. Onda 2-nin kvadratı pi kvadrat deyil axı. Pi vurulsun 2-nin kvadratı. Bir də bunun hamısını vururam 2-yə. Niyə 2-yə vurdum? Çünki solda sağda eyni fiqurdur, simmetrikdir. Hesaplamış olsam 24, 2-yə də vurdum 48. 4 pi 2-yə də vurdum 8 pi. Uzaq başı buradan da 8-i çıxardarlar. Cavabımız olacaq 8 vurulsun 6 çıxaq pi. Başa düşə bildik? Tamam. Bir də gəlin orada bir sual var, ona da baxaq aşağılar. 49 və yaxud 50. Allah yolunda savabdır. Siz soruşmursunuz. Bir də izah edeyim, gəlim. Yaxşı? Çünki sən buradan mikrofonu ayır, nə bilim, videonu saxla. Son sualdır, bunu da izah edeyim. Bu sualdan dairənin 35-ci sualı var idi, dairə başlığının. Orada da var idi. Deyir, qulaqsın, radiusları 4/3 olan 3 çevrənin hər biri digər ikisinə toxunur. İştiqlənmişdən sahəsini tapın. Başqa da heç nə yoxdur. Nə edəcəyik uşaqlar? Bütün bu mərkəzləri fərz edin ki, birləşdirdik. Və radiuslar nə qədərdir? Hər birində radius 4/3-dür. Demək ki, burada bərabər tərəfli üçbucaq yarandı. Onda hər bir daxili bucağa nə yazmağa icazə var? 60 dərəcə. Bunları da yazdım. İndi sizcə iştiqlənmiş hissəni necə tapacaq? Üçbucağın sahəsindən çıxacam bu sektorların sahələrini. Və fikir verirsinizsə, 3 sektorun 3-ü də eynidir, bir-birinə bərabərdir. Onda bu arada üçbucağın tərəfi nə qədər oldu? Fikir verirsiniz, 8/3, 4/3-ün 4/3. Onda üçbucağın sahəsi, yəni 8/3-ün kvadratı vur köşdə 3 böl 4, bərabər tərəf üçbucağın sahəsi, çıxılsın 3 dənə
sektorun sahəsi. Pi kvadrat alfa bölünsün 360. Pi vurulsun r-in kvadratı 4 köşdə 3-ün kvadratı vurulsun alfa, yəni 60 dərəcə bölünsün 360. İndi 8 köşdə 3-ün kvadratı 64 vur 3-dən 192. 192-ni böldüm 4-ə. 192-ni 4-ə bölə bilirsiniz. 48. 48 köşdə 3 çıxılsın. Buradakı bu 60 ilə 360 gedir, qalır aşağıda 6. Bu əvvəldəki 3 ilə bu 6 gedir, qalır burada 2. 4 köşdə 3-ün kvadratı 48 eləyir. 48 ilə də 2 gedəndə yerində qalır 24. 24 pi. Lap buradan da yenə uzaq başı nə eləyər? 24-ü çıxardar. 2 köşdə 3 çıxılsın pi qalar. Aydın oldu mu? Tamam.